Mark 6-cı fəsil. İsa öz yurdunda rədd edilir. İsa oradan ayrılıb öz yurduna gəldi. Şagirdləri də onun ardınca gəlirdi. Şənbə günü olanda o, sinagogda təlim öyrətməyə başladı. Onu dinləyən adamların çoxu təəccüblənərək dedi: Bu adamda belə şeylər hardandır? Bu necə hikmətdir ona verilib? Bu cür möcüzələr onun əlindən necə gəlir? Bu adam həmin dülgər deyilmi? Məryəmin oğlu, Yaqubun, Yusifin, Yahudanın və Şimonun qardaşı deyilmi? Onun bacıları burada, bizim aramızda yaşamırmı? Onların İsa'ya acığı tutdu. İsa onlara dedi: Bir peyğəmbərə öz yurdundan, qohum-əqrabaları arasından və öz evindən başqa heç bir yerdə xor baxmazlar. Orada o heç bir möcüzə yarada bilmədi. Yalnız bir neçə xəstənin üzərinə əl qoyub şəfa verdi. İsa onların imansızlığına heyrət eləyirdi. Sonra ətraf kəndlərdə təlim öyrədərək oraları gəzib dolaşdı. 12 şagirdə verilən vəzifə. İsa 12 şagirdi yanına çağırıb onları 2-2 göndərməyə başladı və onlara natəmiz ruhlar üzərində səlahiyyət verdi. Onlara tapşırdı ki, yol üçün əsadan başqa heç nə çörək, nə torba, nə də qurşaqlarında pul götürsünlər. Ayaqlarına səndəl geysələr də, əyinlərinə 2 köynə geyinməsinlər. İsa onlara dedi: Harda bir evə girsəz, çıxanacan orada qalın. Harda sizi qəbul eləməyib sizə qulaq asmaq istəməzlərsə, oradan ayrılarkən onlara qarşı şəhadət olsun deyə ayaqlarınızın tozunu çırpın. Onlar da yola düşdülər və vəz eləyərək insanları tövbəyə çağırdılar. Çoxlu cin çıxartdılar. Yağla məs eləyərək çox xəstəyə şəfa verdilər. Yəhyanın edamı. Padşah Hirod da olanları eşitdi, çünki İsa'nın adı tanınırdı. Adamlar deyirdilər, vəftiz eləyən Yəhya ölülər arasından dirilib. Buna görə də o möcüzələr yaradır. Digərləri isə deyirdilər, bu İlyasdır, bəziləri də deyirdi, keçmişdəki peyğəmbərlərdən birinə oxşar peyğəmbərdir. Amma Hirod bunu eşidəndə dedi: Bu boynunu vurdurduğum Yəhyadır, dirilib. Bundan əvvəl Hirod qardaşı Filipin arvadı Hirodiyaya görə Yəhyanı tutturaraq qollarını qandalladıb zindana saldırmışdı. Çünki Hirod Hirodiyanı özünə arvad olaraq almışdı və Yəhya Hiroda demişdi: Qardaşının arvadını almaq sənə qadağandır. Hirodiya Yəhyaya qarşı kin saxlayıb, onu öldürmək niyyətinə düşmüşdü. Amma bunu eləyə bilmirdi. Çünki Hirod Yəhyanın salih və müqəddəs bir adam olduğunu bildiyinə görə ondan qorxub onu qoruyurdu. Hirod ona qulaq asanda çaşqınlığa düşürdü. Buna baxmayaraq onu həvəslə dinləyirdi. Bir gün Hirodiyanın əlinə yaxşı bir fürsət düşdü. Hirod ad günündə əyanlarına, minbaşılara və Qalileyanın nüfuzlu şəxslərinə ziyafət verdi. Ziyafət zamanı Hirodiyanın qızı içəri daxil olub rəqs elədi. Bu, Hirodun və qonaqlarının xoşuna gəldi. Padşah qıza dedi: Ürəyin istəyəni məndən dilə, mən də sənə verim. Sonra möhkəm and içərək yenə dedi: Məndən hər nə istəsən, hətta padşahlığımın yarısını belə istəsən, sənə verəcəyəm. Qızsa çıxıb anasından soruşdu: Mən nə istəməliyəm? O cavab verdi: Vəftiz eləyən Yəhyanın başını. Qız o saat padşahın yanına qaçdı və öz istəyini dedi: İstəyirəm ki, vəftizçi Yəhyanın başını dərhal bir sini içində mənə verəsən. Padşahı dərin kədər bürüdü. Amma içdiyi andlara və qonaqlara görə qızın sözünü yerə salmaq istəmədi. Padşah dərhal bir cəllad göndərib, Yəhyanın başını gətirməyi əmr elədi. Cəllad gedib zindanda Yəhyanın boynunu vurdu və onun başını bir sini içində gətirib qıza verdi. Qız da onu anasına verdi. Yəhyanın şagirdləri isə bunu eşidəndə gəlib onun cəsədini götürdülər və qəbrə qoydular. İsa 5000 nəfəri doydurur. Həvarilər İsa'nın yanına yığıldı və gördükləri işlər, öyrətdikləri təlim haqqında ona nəql elədilər. İsa onlara dedi: Gəlin kimsəsiz yerdə biraz dincəlin. Çünki gəlib gedən çox olduğundan yemək yeməyə belə vaxt tapmırdılar.
Onlar da ayrılıb qayığa minərək, hər biri tək başına kimsəsiz bir yerə getdilər. Gedərkən cəmaat onları gördü və çoxu tanıdı. Bütün şəhərlərdən axışıb piyada getdilər. Onlardan qabaq ora çatdılar. İsa sahilə düşəndə böyük bir izdiham gördü və onlara rəhmi gəldi. Çünki onlar çobansız qoyunlara bənziyirdilər. İsa onlara çox şeylər haqqında təlim öyrətməyə başladı. Vaxt keçirdi. Şagirdləri gəlib İsa'ya dedilər: "Bura çöllüydü, artıq gecdir. Cəmaatı burax, qoy gedib ətrafdakı kənd və obalardan özlərinə bir şey alıb yesinlər." Amma İsa onlara cavab verdi: "Onlara yeməyi siz verin." Şagirdlər İsa'ya dedilər: "Bəlkə gedib 200 dinarlıq çörək alaq və onlara verək ki, yesinlər." Amma İsa onlara dedi: "Gedin baxın, neçə çörəyiniz var?" Onlar da baxıb dedilər: 5 çörəyimiz və 2 balığımız var. İsa onlara əmr elədi ki, cəmaatı dəstə-dəstə göy otların üstündə otursunlar. Cəmaat 100-100, 50-50 dəstə şəklində oturdu. İsa 5 çörəyi və 2 balığı götürüb, göyə baxaraq şükür duası elədi. Sonra çörəyi bölüb şagirdlərinə verdi ki, cəmaata paylasınlar. 2 balığı da hamıya bölüşdürdü. Hamı yeyib doydu. Artıq qalan çörək və balıq hissələrini yığdılar. 12 zəmbil doldu. Çörəkləri yeyən kişilərin sayı 5000 nəfər idi. İsa suyun üstü ilə yeriyir. Bundan dərhal sonra İsa cəmaatı evlərinə göndərərkən şagirdlərini də məcbur elədi ki, qayığa minib özündən əvvəl o biri sahilə, Betsaydaya keçsinlər. İsa cəmaatı yola salandan sonra dua eləmək üçün dağa çıxdı. Axşam olanda qayıq gölün ortasındaydı. Amma İsa quruda tək dayanmışdı. O gördü ki, şagirdləri güclə avar çəkir. Çünki külək onlara qarşı əsirdi. Gecənin 4-cü növbəsi İsa gölün üstü ilə yeriyərək onların yanına gəldi və onları keçmək istədi. Şagirdlər isə İsa'nın gölün üstü ilə yeridiyini görəndə onu bir kabus bilib qışqırdılar. Çünki hamı onu görüb lərzəyə düşmüşdü. Lakin bu anda İsa onlara müraciət edib dedi: "Cəsarətli olun, mənəm, qorxmayın." Qayığa minib onlara qoşuldu. Külək də sakitləşdi. Hamı tamamilə mat qaldı. Çünki inadkar ürəkli olduqlarına görə çörəklə bağlı işi hələ də başa düşməmişdilər. İsa Ginesarda xəstələrə şəfa verir. İsa və şagirdlər gölü keçib Ginesar sahilinə çatdılar və qayığı bağladılar. Onlar qayıqdan düşən kimi cəmaat İsanı tanıdı və qaçıb ətraf yerləri gəzib dolaşdılar. İsa'nın harda olduğunu eşidəndə xəstələri yataqlar üstündə ora gətirməyə başladılar. İsa'nın getdiyi hər yerdə, kəndlərdə, şəhərlərdə, obalarda xəstələri gətirib meydanlara qoyurdular. Xəstələr heç olmasa İsa'nın paltarının ətəyinə toxunmaq üçün yalvarırdılar. Ona toxunanların hamısı sağalırdı.